Bu gün əlbəttə hər kəsin, belə deyək, sosial şəbəkələrdə çox diqqətlə izlədiyi bir xəbəri təqdim edirəm. Eyni zamanda xəbərin sahibini Tofiq bəy Yaqublu bu gün azadlığa çıxdı. 19 oktyabr hadisələri zamanı həbs edilmiş Tofiq bəy Yaqublu bu gün qonağımızdır. Axşamınız xeyir Tofiq bəy. Həmişə Axşamınız xeyir bəy. azadlıqda və güman edirəm ki, bu həmişə azadlıqda sözlərini ən çox eşidən Azərbaycanlılardan birisiniz. Davamlı olaraq belə deyək, həbsxanaya girib çıxmaq hesab edirəm ki, adiləşməməlidir. Həm bizim özümüz üçün adiləşməməlidir, həm də Azərbaycan vətəndaşları üçün, ölkə cəmiyyəti üçün adiləşməyəcək xəbərlərdən biri olmalıdır. Təbii ki, dərhal da sözümə, suallarıma başlamaq istəyirəm. Çünki açıq hesab edirəm, bu gün sizi çoxlu bir gəlib görmək istəyənlər olacaq. Bu arada biz də istədik, təbii, baxmayaraq ki, evə gələnlər, gələnlər çoxdur. Amma Tofiq Yaqublunu da minlərlə insanın evinə aparmaq lazımdır. Ona görə bu missiyanı bizə bağışladığınıza görə sizə təşəkkürlər. Tofiq bəy, 19 oktyabr mitinqindən başlayaq. Əlbəttə, sizcə bu aksiya ölkənin siyasi həyatında hansısa bir rol oynadı mı, yoxsa sadəcə olaraq belə deyək və insanları polis dəyənəyi ilə növbət dəfə üzləşdirmək cəhətlərindən biri idi? Əlbəttə, sonra toxunacağıq sizlə bağlı baş verənlərə təbii ki. Buyurun, Tofiq bəy. Bəy, əvvəlcə sizi və bütün izləyiciləri salamlayıram. Dəvətə görə təşəkkür edirəm və bir üzüntümü bildirmək istəyirəm. Doğrudan Oqtay Gülalıyevlə bağlı məsələ məni çox üzür. Yəni çox ağırdı və bütün ümidim tibb elminin imkanlarına və Oqtay bəyin müalicə aldığı klinikanın imkanlarına bağlıdır. Görək nə yapacaqlar. Bu dəqiqə mənim üçün belə ən aktual olan bir məsələ odur. Çox narahatam, çox nigaranam və mənim üçün çox üzücüdür. Oqtay bəy çox dəyərli bir insandır. Azərbaycan cəmiyyəti üçün, Azərbaycan tarixi üçün çox önəmli bir şəxsiyyətdir. Bir halda ki, indi vəziyyət belədir. Gözləməliyik və sizin də sualları cavablandırmalıyıq. Həyat belədir, siyasi proseslər davam edir. Mən bir mənalı şəkildə deyirəm ki, 19 oktyabr mitinqi Azərbaycan siyasi həyatında növbəti bir mərhələnin başlanğıcı oldu. Azərbaycanda tamamilə yeni bir ictimai-siyasi situasiyadır. Bəli, hakimiyyət özünü növbəti dəfə daha gülünc şəkildə biabır etdi, ifşa etdi. Göstərdi ki, Azərbaycanda dövlət və dövlətçilik adına heç nə yoxdur. Əliyevlər hakimiyyətinin və onun dövlət strukturu adlandırdığı, əslində isə onun qahmarçısı, can güdəni, qahmarçı rolunda çıxış edən güc strukturları qanun zad hərrəmirlər, veclər nə deyil və onlar sanki belə deyək də, bax, məsələn, işçilərin əlinə keçəndə insanlarla necə davranırlar? Bu cür insanlarla davranırlar. Məsələn, indi qayıdacaq o məsələyə. Əlbəttə. Mən tam səmimi olaraq deyirəm ki, mənə polis bölməsində, idarəsində işgəncə veriləndə özümdə düşünürdüm ki, məsələn, mən Qarabağında döyüşlərdə hansısa bir döyüş şəraitində ermənilərin əlinə düşsəydim, əsir düşsəydim, onlar fərqli davranmazdılar belə. Amma dünya ictimaiyyəti, Azərbaycan ictimaiyyəti bir daha əmin oldu ki, biz hansı bir hakimiyyətlə üz-üzəyik. Heç bir hüquq, mənəviyyat, qanun, limit tanımayan, ancaq hakimiyyət və varlanmaq ehtirasından və impulslarından yaşayan bir qrupdur və bu onu göstərir ki, hakimiyyət cəmiyyətin fəallığından necə də qorxur, necə də çəkinir və mən əminəm ki, cəmiyyətin fəallığı, beynəlxalq ictimaiyyətin, beynəlxalq qurumların fəallığını daha da artıracaq, daha da fokuslandıracaq, daha da konkretləşdirəcək və əzəl-axır biz o konstitusiyada bizə verilmiş hüquqa sahib çıxacağıq. Bunun başqa variantı mümkün deyil. Tofiq bəy, siz 19 oktyabr mitinqində inzibati hakimiyyətin az qala bütün hikkəsinin, hirsinin fokuslaşdığı bir nöqtədəydiniz. Öncədən ağlınıza gətirə bilərdinizmi ki, bu qədər aqressiya olacaq? Yəni, bu planlaşdıra biləcəyiniz bir ovqat idimi hökumət tərəfindən ki,
yəni bu qədər dəhşətli ola bilər? Tənvəl bəy, yenə deyirəm, bunu belə inandırmağa, xüsusi inandırmağa çalışmayacağım, tam səmimi deyirəm. Mən həmin gün bizdən başqa yerlərdə nə baş verdiyini hələ də xəbərim yoxdur. Bax, həbsxanadan çıxmışam, gəlmişəm, əvvəlcə Müsavat Partiyasının qərargahına getmişəm, sonra Nərgizmin qəbrini ziyarət eləmişəm və evə gələn ziyarətçilər, mən bilməm o gün başqa yerlərdə nə baş veribdir. Amma şəxsən mənimlə bağlı işgəncələri mən ehtimal eləyirdim. Amma Əli Kərimlə bağlı müəyyən tərəddüdlərim var. Durub desəm ki, onu da hesablanmışdım, onu da nəzərə alırdım. Yox, amma mən hakimiyyətin mahiyyətinə bələdəm. Heç bir şeylə mən aldana bilmərəm. Mən hansı hakimiyyətə qarşı mübarizə apardığımın fərqindəyəm. Yəni, hüququ tanımayan, insanlığı tanımayan, mənəviyyəti tanımayan, ləyaqəti tanımayan bir rejimlə üz-üzəyik. Ona görə ondan hər cür şeylər gözləmək olar, necə də ki, gördük. Ona görə deyirəm ki, mən ehtimal edirdim özümlə bağlı, çünki bundan qabaq məni daxili işlər, daha doğrusu Respublika prokurorluğuna çağırıb rəsmən hədələnmişdilər. Sonra Bakı şəhər baş polis idarəsində bu miting təşkilatçılarını dəvət edəndə oradakı münasibətdən də gördüm. Və nəticə də indi yəqin o məsələlərə qayıdacaq, izah eləyəcəm. Bəli, mən ehtimal edirdim, real olaraq düşünürdüm ki, bunlar mümkündür, edə bilərlər. Və sizi həbs elədilər hər halda elə həmin yerdə. Ondan sonra baş verənlərlə bağlı, belə deyək, müxtəlif qırıq-qırıq xəbərlər gəlirdi. Nigar xanıma o 5 dəqiqəlik görüş imkanlarından nə informasiya əldə eləyə bilərdiksə, oradan əldə eləyə bilərdik. Amma yəqin ki, bugün daha təfsilatlı danışa bilərik ki, sizi oradan götürəndən sonra hara apardılar, nələr baş verdi, necə oldu? Bəli, bir məsələni deyim. Hörmətli izləyicilər, bir məsələni xüsusi diqqətdə saxlasın. Bu, heç bir halda ağlamaq, sızlamaq, zarmaq deyil. Biz pafosla demirik bunu. Bəli, bu vətən üçün fəda olmağa hazırıq. Necə ki, vaxtında Qarabağa getmişik, bu illər ərzində saysız hesabsız qədər həbs olunmuşam, döyülmüşəm, işgəncələrə məruz qalmışam. Yəni, bunu öz sübut edir ki, bunu vətən üçün edirəm. Yəni, Tofiq Yaqubun ayrıca yaxşı yaşamaq problemi yoxdur. Mən bunu bacararam. Heç kəsən savadım, zirəkliyim, qabiliyyətim əksik deyil. Bunu edə bilərəm. Mənim hədəfim Azərbaycanın hüquqi, demokratik, azad bir ölkə olmasıdır. Onu görmək istəyirəm. Amma həqiqətləri də demək lazım, bu hakimiyyəti axıra qədər ifşa eləmək lazım. İnsanlar bilməlidir ki, necə bir anti-insani, qeyri-legitim olduğu bəlli ola bilər. Nəzərcətdən hakimiyyət qeyri-legitim olsun, amma onda bir insanlıq olsun, bir ləyaqət ölçüləri olsun, özləri yazdı qanunlara bir əməl eləmə qaydaları olsun, bir çərçivəsi olsun. Yəni, özləri yazdıqlarına da məhəl qoymayan və bu qədər agresiv, öz vətəndaşına qarşı bu qədər, belə deyirəm, hədsiz aşırı nifrət, işgəncə hərisliyi ağla sığmaz bir şeydir. Adam bir fikirləşir, bax, çağdaş dünyada belədir, işgəncələr qadağan oldu. Azərbaycan bütün konvensiyalara imza atıb, qəbul edibdi, bütün beynəlxalq qurumlara üzv olubdu. Zaman-zaman o işgəncələr əleyhinə o komitənin nümayəndələri gəlir, bunlar hesabatlar verirlər. Ümumiyyətlə, heç bir şəxsə, yəni ittiham olunan şəxsə, təqsirləndirilən şəxsə işgəncə vermək olmaz. Mən Norveç hadisəsini deyim, o Breivik 72 nəfər öldürmüş, nə qədər adam öldürmüşdür. Ona heç Norveçdə belə bir çıxma da vurmadılar. Qanunda nə nəzərdə tutmuşdu, o cəzanı verdilər. Bax, bir anlığa fikirləşin. Yenə deyirəm, bu da yol verilməz. Amma bir halda fikirləşirsən ki, hansı məsələlərə görə tutaq ki, bu hüquq mühafizə orqanları, konkret halda məsələn polis orqanları, hansısa bir terrorçu təşkilata, hansısa bir cinayətkar dəstədir, adam oğurluğuna məşğuldur, quldurluğuna məşğuldur. Yəni nəsə də bunu ehtimal eləmək olar ki, hansısa informasiyanı əldə eləmək üçün, digər cinayətlərin qarşısını almaq üçün buna əl ata bilərlər, hərçənd ki, bu da qadağandır. Bir də biz nə istəyirik? Bax, bizim tələbimiz nədir? Biz deyirik ki, Azərbaycan Respublikasının konstitusiyasına əməl edilsin. Əməl edilsin. Başqa nə istəyirik? Deyirik ki, sərbəst toplaşma azadlığı haqqında qanun var, konstitusiyanın 49-cu maddəsi var. Hökumət də bütün güc strukturlarını cəm edib, yox, sizə bu hüququ verməyəcəm və
Bax bu işgəncəyə, zorakılığa qarşı çıxan adamlara qarşı işgəncə, zorakılıq edirlər. Dəhşətdir. Sən bu insanlara niyə işgəncə, nə istəyirlər, bunlar niyə iniblər axı? Dəhşətdir. Bax, mən sizə bircə söz deyim. Bu Nəsimi rayon polis idarəsində mənə işgəncə veriləndə, mən sonra söhbətlərdən də məlum oldu ki, onlardan biri Ağdamlıdır, Qarabağlıdır, elə mənlə gəlib görüşən, o hədələyən. Məsələn, söhbət zamanı məlum oldu, açıldı ki, mən Qarabağda döyüşmüşəm, Borçaldan ola-ola gəlib Qarabağın uğrunda döyüşmüşəm və mən o döyüşə gedəndə bilmədim nə olacaq. Bəlkə elə birinci döyüşdə halak ola bilərdim, parad gedir, amma mənim hədəfim Qarabağ azad eləmək. Adam bilsin mənə nə deyir? Deyir ki, biz öyrənmişik. Sən o Qarabağda erməni kəşfiyyatına işləyibsən, öz əskərlərimizi arxadan güllə atıbsan, qarətlərlə məşğul. Təsəvvür edirsin, bax, gör insan özünü hara qədər atır. Amma yeri gəlmişkən deyil, bu deyilməlidir. Mən həqiqi bir qəhrəmanım. Sənədlərim var, şahidlər var, sübutlar var. Mən şücayətlər göstərmişəm. Bunu qeyri-təqəzəkarı kimi qəbul edirəm. Konkret faktlar var. Mənim gündəliklərim var. Mənim döyüş dostlarım sağdır. Mən Tofiq Yaqublu olaraq kim bunu, kim eləyib? Tək-tək adamlar eləyib. Heç bir xüsusi, məsələn, mən hərbsiz ad deyiləm. Düşmən arxasına gedib tək başına pusqu qurmaq. Təsəvvür edin, neçə sütka gedib düşmənin kəndinin içinə girmək. Təsəvvür edin, Tofiq Yaqublu əlində tək avtomat cəbhə xəttindən kilometrlərlə arxada keçib erməninin kəndinin içindən keçərək, kəndini bu həyətdən o həyətdə yola çıxıb, orada erməni maşını pusquya salıb, onu güllə bəran eləmək, içindəki 5 nəfəri öldürmək, yüksək rütbəli erməni zabitin sənədlərini, planşetini, tapançasını, gecə görmə silahını gətirib təhvil verir. Tofiq Yaqub budur. Digər epizodlar var. Məsələn, belə baxanda mən düşünürəm ki, hər orduya çağırmış 40-50 əskər yığılıb bir yerdə cəmi bir erməni əskərini öldürə bilirlər. Amma Tofiq Yaqubunun digərlərində şahid oldu, mən onlarca erməni əskərini məhv eləmişəm. Qumbarı ilə məhv, yaxın döyüşdə qumbarı ilə məhv eləmişəm. Amma görün, bunlar mənlə necə davranırlar. Övvəni gətiriblər polis idarəsinə ayın 19-unda. Təsəvvür eləyin, bəy, bax, indi fikirləşin, mən yenə deyirəm, mən bunu ağlamaq, sızlamaq üçün deməm. Bu hakimiyyətin iç üzünü bir də vətəndaşlar görsünlər. Və burada həm də bir o da var, düzdür, mənim indiki fəaliyyətim. Bu, hara çevirsən, ya nəticə gəlib belə çıxır. Mən indi bu məsələyə bir az da aydınlıq gətirim. Bu, mənim ailəmə qarşı bu hökumətdə xüsusi bir aqressiya var. Baxın, bax, qızım həbs olunubdur. Onunla arxasınca mən həbs olmuşam. Ata bala eyni müddətdə biz həbsanada olmuşum. Məsələn, bir salı istintak təcridxanasında. Divarın bu üzündə bir kamerada mən yatmışam, bir kamerada qızım yatır. Təsəvvür edin. Məni uzun müddətli həbsə göndəriblər. Bu hakimiyyətin ucbatından, bax, mənim məhkəməm Şəkidə gedirdi. Hər həftə ailə üzvlərim maşınla o yana, bu yana yolda avtoqəzaya uğrayıblar. Və Nərgiz xanımın ölümcül yalağına, sırf təsadüf nəticəsində sağ qalıb. Bu hakimiyyətin ucbatından və mən əsaslandırım, Nərgiz Yaqublunun ölümü də bu hakimiyyətin ayağındadır. Bəli, onun tibbi səbəbləri başqadır. Bax, mən sizə izah edeyim, bacarırlar bunun əksini sübut eləsin. Bəli, Nərgiz Yaqublunun ölümü də bu hakimiyyətin ayağındadır. Çünki mənim həbsdə olmağım səbəbindən Nərgizin toyu xeyli gecikdi. Xeyli gecikdi. Axtırda mən baxdım ki, bu uzun çəkir, onlara yazdım ki, toyunuzu eləyir. Əgər onun toyu başqa erkən bir vaxtda olsaydı, o məlum, indi biz bilirik ki, başqa bir şəraitdə olacaqdı, başqa bir yerdə qeydiyyatda olacaqdılar, başqa bir poliklinikada müayinədən keçəcəkdi və məlum olur ki, sonuncu dəfə qeydiyyatdan keçdiyi poliklinikada təhlilləri, analizləri düzgün aparmırlar və o virus aşkarlamıyorlar. Nəticə itibarından belədir. Və bu axırıncı hadisələrdə təsəvvür edin, bax, bunu kim özünə rəva bilər? Yəni, bax, Gestapo, nə bilim, nə Stalin bunu rəva bilərdimi? Nəsimi polis idarəsində təsəvvür, bir idarədə həm atanı döyürlər, həm oğlu döyürlər. Bunu özünə necə sığışlar? Bax, bu pagon gəzdirir, yaxşı, atasını tanıyırsınız. O, hansı ləyəqətə, hansı kişiliyə, hansı insafa, mürvətə qanunlaşır ki, bunu necə düşünə bilərsiniz? Bax, bunu normal insan, Azərbaycanı sevən insan
Bunu necə edə bilər? Bunun heç bir xatası yoxdur. Cavan oğlanı döyüblər, döyüblər da vətən uğrunda çarpışmaq lazımdır. Amma baxın, təsəvvür edin, 21-ci əsrdə, 21-ci əsrin 19-cu ilində bir müxalifətçinin özünü və oğlunu salıb polis idarəsində, o idarədə vətəndaşları cinayətkarlardan, nə bilim, quldurlardan qorumalıdır, mühafizə eləməlidir. Orada döyürlər. Bax, buna əmr verənlər, göstəriş verənlər, müşahidə edənlər, vicdanları ağrımır mı? Evə necə gedirlər? Ailə üzvlərinə necə deyirlər? Mən işə gedirəm. Yenə deyirəm, mənim üçün problem yox deyə, bax, mən yenə deyirəm. Orada da demişəm, axırı öldü, bax, işgəncə verin, ya o həddə çatacaqsa işgəncəyə dözmü, böləcəm, ya da elə dözülmək şeyini bir intihar vasitələri də fikirləşmişəm, o işgəncəyə dözmədən intihar eləyəcəm. Bitti də vətən azadlığı, vətənin ərazi bütövlüyü, həm də onun müqəddəratı, qurbanlar tələb eləmir, biri də olum mən. Və yaxud başqa bir hadisə, Seymur Həzi ilə bağlı, mənim ailəmin üzvüdür, onun başına nə oyunlar açdılar. Və Seymur Həzini o 5 il saxta ittihamla günə gün ona görə yatırdılar ki, məhz o bizim ailəmizdir. Məsələn, başqa bir olsaydı, yəni bir həbsinin yarısını, üçdə ikisini, üçdə birini çəkəndə əfnə digərlər kimi buraxardılar. Və yaxud axırıncı dəfə təsəvvür bunu atıblar, həbsə inzibati həbs veriblər, heç nə gəlib küçədən uğurublar. Ürəkləri soymayıb bir 15 tutla yenə atırıblar. Bunlar budur, baxın, bax bu Əliyevlərin Yaqublara qarşı etdikləri. Biz yılmırıq, qorxmırıq, çəkinmirik. Biz kimə qarşı mübarizə apardığımızı bilirik və haqlı olduğumuza əminik. Yenə deyirəm, güc onların tərəfindədir və İlham Əliyev heç də öyünməsin. Yəni, əli qandallı adamı döymək elə bir qəhrəmanlıq deyil. Heç bir kişilik satdır, heç bir halda. Yəni, ləyaqətsizlikdir də, bizdə də var ləyaqətsizlik. Mən, indi bir şey deyim sizə. Bax, mən Azərbaycan ordusunun mənə başqa bir fakt məlumdur. Hələ ki, yeganə əsgəriyəm ki, o vaxt. Döyüşdüyüm hər gündə gündəliklər yazmışam. Yəni, mən bilmirdim, sağ qayıdacam, qayıtmayacam. Yazırdım, bacım gilin, onun evimizdə telefon yox idi. Telefonu olan əm oğlunun telefonunu yazırdım. Ev ünvanımızı, bacım gilin telefonu yazırdım. Mən öləndə üstümdən o dəftərçəni sonuncu, yəni mən axırıncı qeydim olandan sonra ölməliyəm, çatdırsınlar. Bir dəftər olurdu göndərirdim, iki dəftər olurdu göndərirdim və bax, incə bir məqam var, diqqətlə qulaq asın, bu qıda bir məsələdir. O vaxt Pənah Hüseyin dövlət katibiydi, Tərtərə gəlmişdi və bizim briqadanın baş qərargahı da orada yerləşir. 709 nömrəli hərbi sadlandı və Nəzmədin Sadıq oyundu baş qərargahın rəisi. O da orduydu, eyni zamanda bu döyüş əməliyyatlarına o vaxt Tərtər rayonu icra hakimiyyətinin başçı istəmiş Sərdar Həmidov da rəhbər edildi, mərhum, xatirəsində sayıları bildirirəm. Təsəvvür edin. Bu, Azərbaycan ordusundakı belə bir əhval-ruhiyyə var idi ki, bəs ermənilər Xocalıda belə olurdu, biz əsir götürəndə onları belə eləyəcək, belə eləyəcək. Mən narahat olurdum. Və mən Pənah Hüseynlə xahiş eləmişəm, o məni Nəcməddin Sadıqovla, həm də Sərdar Həmidovla görüşdürüb, yəni onlardan xahiş edib ki, bu komandir görünəyisir, mən rota komandiriyim. Yer gəlmişkən, mən bir sıravi əskər kimi getmişəm, hərbçi döyüm, məhz o döyüşlərdə fərqləndiyimə görə məni rota komandiri təyin ediblər, biləsiniz. Yəni, mən peşəkar hərbçi zat deyiləm. Mən orada narahatlığımı bildirmişəm ki, əsgərləri biz belə tərbiyə eləməli deyilik. Biz əsgərləri göstərməliyik ki, bəli, düşmənin canlı qüvvəsini məhv eləməliyik. Amma əsrlə, yaralı ilə başqa cür davranmaq lazım. Üstəlik də, bax, mənim o qeydlərimdə yazılıb ki, mən bilmirdim axı, iş gəlib bu yerə çatacaq. Biz ola bilirdik, müharibə qutaracaq. Biz bir gün sabah Qarabağı azad edirdik, o qiyam olmasaydı. Və mən orada erməni əsrlərinin götürüldüyü məqamları da yazmışam. Buyursunlar, oxusunlar. Bax, 525-ci qəzeti çap eləyibdi onu. Pres reyting qəzeti çap eləyibdi. Yeni müsavat qəzeti bir hissəsini çap eləyibdi. Təsəvvür edin, mən Tofiq Yaqublu, rota komandiri olaraq, əsr düşmüş erməni əsgərini. Orada mülkə, qadın, qız tutmuşdur. Kimsənin güldən ağır bir söz deməsinə imkan verməmişim. Faktdır. Bax, mən bugünə görə demirəm, bunu mənim 92-ci il gündəklərini təsdiq edir. Erməni qızı var idi. Heç kəsə qoymadım, imkan vermədim ki, o xanıma güldən ağır bir söz desinə. Yemək vermişəm, içmək vermişəm, sigaret vermişəm, yaralarını sağır. Bax, bu mənim davranışımdır. Amma özüm də kifayə qədər erməninin canlı qüvvəsini məhv eləmişəm. Baxın, onlar mənlə necə davranırlar. Necə davranırlar. Fərqi görürsünüzmü? Bax, çünki
İlham Əliyev və onun o əlin altında olan o tutaq ki, güc strukturları fərqimiz bilirsiniz bəy nədədir. Bax, biz elədiklərimizi deyə bilirik. Onlar eləyirlər orada, amma çıxıb burada deyirlər, imtina eləyirlər. Yox, elə bir şey olmayıbdır. Əli Kərim özü qəsdən başını yarıbdır, filan kəs özünə işgəncə veribdir və yaxud olmayıbdır, yalandır. Əsələn, düz adamsınızsa, belə qeyrətlisinizsə, o qolu bağlı adamları döyməklə özünüz belə kişi sayırsınız, qoşu sayırsınız. Onu mənim nənəm də deyər, bax, qolu bağlı gətir, qoy, qoy, qoy. Kim nə deyə bilər, kim nə eləyə bilər? Heç Herakl da işini eləyə bilər. Bu qəhrəmanlıq deyil. Baxın, bizim əsir düşmüş əsgərlərimizi ermənilər nə eləyirlər? Erməni bayraqlarını öpüzdürürlər, tutaq ki, öz çəkmələrini yaladırlar, üz istəyirəm, öz əsgərimizi zorladırlar. Çünki təhdid, qorxu, işgəncə var eləyirlər. Bu qəhrəmanlıq deyil. Siz bizim üstümüzə qoçularınızı, nə bilim, bu göndərməyin. Cəsarətiniz var, siyasətçilərinizi göndərin. Siz siyasətçilərlə bizə cavab verin. Verə bilməzsiniz, diliniz qısadır. Heç nə deyə bilməzsiniz. Siz ancaq gücü arxalanırsınız. Və bunun da sonu yoxdur. Mütləq biz qalib gələcək. Və təsəvvür eləyin, bəy. Baxın, mənə gəliblər, gətiriblər polis idarəsinə. Orada bir 15-20 dəqiqədir ondan sonra. Qollarımı arxadan bağlayıblar, düşürüblər bir ya iki mərtəbə aşağı. Mənə elə gəlir ki, mən orada ya dördüncü mərtəbədiydim, ikiyə indirdilər, ya üçüncü mərtəbədiydim, birə indirdilər. Yıxıblar yeri ağzı üstə, qollar da arxadan bağlı və qandallar hər iki qolumu kəsib, iki yerdən də qandaldan qan axır. Təsəvvür edirsiniz mi? Və indi mən sizə bir maraqlı məqam deyəcəm. Məqam deyəcəm. Məni elə bacardıqları qədər döyüblər. İşgəncə verir. Və onlar mənim qolumu arxadan belə çıxıb qanırırlar, qırırlar və mən ağrıdan dözmək mümkün deyil. Çıxırıram ki, sındırdım, tutardım, belə. Tələb eləyirlər ki, sən imtina eləməlisən, çıxmalısan, dayandırmalısan, səhv etdiyini demir. Mən də deyirəm, deməyəcəm. Düz söylürlər, təqdir eləyirlər, mən etiraf eləmək, hər onlara cavab vermək olmur onları. Yəni, ağrı, şiddət, şey. Və ən belə türk ürpəlisi bizim nədir? Mənim, bax, bayaqki müsahibələrimdə də dedim, soruşa bilərsiniz, mənim ailə üzvlərim bilir, yaxın qolum. Mənim sağ qolum, çiyinim, Qarabağda mən zədə almışam. O vaxtdan insanlar var da bir yerdə sınıq olur, ömür boyu gizildi yerinə. Mən bu çiyinim uzun illərdə o vaxt belə çox gecələr yatanmıram, ağrıyır. Və bu 28 mayda bu il Novxanda, mənim tutanda da onda qanırdılar, yenidən ağrılar başladı. Və bu dəfə mən fikirəşdən, bax, bu dəqiqə xart eləyib qırılacaq da, fikirəşdən bu sümükdə, bundan o yana yol yoxdur. Və mən qışqıram, deyirəm, qolum, bu sağ qoluma dəymin də çoxa, deyirəm, nə olub? Deyirəm, Qarabağda ondan xəsarət almışam. Ondan sonra məhz o qolumu datmağa başlar. Bax, mən sizə bunu deyirəm, kişidirlər çıxsınlar desinlər. Eyni ilə Babə Kəsənliyə belə bir söz olmuş. Bəs Babə Kəsənlinin də, bəli, bax, o onurğasından, o yaralandığı yerdən ona təpikləyirlər, o üstə çıxıb rəqs edirlər, məhz onu. Və mənim üzümə deyirdilər ki, səni gərək ermənilər orada öldürəkdir. Konkret, gərək səni ermənilər öldürəkdir. Bunlar bizə vətəni sevmək dərsi keçirlər, dövlətçilik dərsi keçirlər, dövləti qorumaq dərsi keçirlər. Təsəvvür edirsiniz. Və konkret olaraq orada mənim Nərgiz Yaqublu haqqında çox həqarətlə danışlar. Hansı kişiliyə sığışır, hansı ləyəqətlər sığışır? Nərgiz Yaqublu Azərbaycan gəncliyinin simvollarından biridir, mübarizə simvoludur, bütün gənclik həyatını bu mübarizəyə həsr elədi, yorulmadı, qorxmadı, çəkinmədi və onu aşağılamaq və üstəlik də konkret olaraq, mən yenə deyirəm, mən bunlar kimi yalançı deyiləm, heç nə işitmirəm. Artırmıram, özləri də qulaq asırlar asına, görsünlər ki, Tohvi Yaqublu necə də həqiqəti deyil, nə bir misqal artırmaq düşüncəm də yoxdur, ehtiyac da yoxdur. Və mənə hədəliyirlər ki, sən oğlunu da öldürəcək, göndərəcək qızının yanına. Təsəvvür edirsən, bax, konkret, konkret üzvlər. Bu nə dövlət, nə dövlət? İşitdən nə ilə fərqlənir? Bax, nə ilə fərqlənir işitdən? Bu belə dövlət mi olar? Və nə dövlət, dövlətçilik bağlıdır? Deyin ki, bizim feodal hakimiyyətimizə, bəli, feodalizm baxımından, elə feodalizmdə qisasçılıq deməkdir, feud, mən ingiliscə məncə tərcüməsi elədir. Siz bundan məşğulsunuz, yoxsa gəlibsiniz dövlətçiliyə qarşı, dövlətə qarşı, belə absurddur.
Və təsəvvürün bir saat ərzində adama işgəncə vermək. Mən bilirəm, Əli bəylə də bağlı belə olur, başqalarla da bağlı olur, indi konkret məndən sual gedirsə də. Və təsəvvürün aramsız olaraq, yubanmadan, da təpiklə hara gəldi, başına, belinə, yandan, o qədər. Mən düşünürdüm ki, bax, indi bu dəqiqə sonuncu nəfəsdir, bax, bu nəfəsi də ötürürəm və bundan sonra mənim ürəyim dayanacaq. Və tələb edirdilər ki, mən bəyan eləməliyim ki, mən dayandırmalıyam müqatəçiliyi belə. Sözsüz ki, indi hələ təpərim çatdı, demədim o sözləri, imtina elədim. Və heç nə olmamış kimi sonra gətirdilər, yay təzəndən orada protokol, izahat, gözlüyüm düşüb, bitib, bilməm, nəsə yazırlar, and içirlər, yox, elə belə sadəcə bir şeydir belə. Vəkil tələb edirəm, göndərmirlər vəkil, götür, hökumətin bir yalancı vəkilini götürür, imtina edirəm, yenə öz vəkilimi çağırmırlar. Bax, belə şeylər, baxın, Azərbaycan dövlətində nələr başlıyor, bir daha təkrarlar. Bu, heç bir halda ağlama, sızlama deyil, daha ciddi olmalı. Daha əzimkar olmalıyıq. Biz Azərbaycanı xilas eləməliyik. Belə vəhşilik olmaz, belə yırtıcılıq olmaz, qanun olmalıdır, hüquq olmalıdır. Hər dəfə deyirəm, bax, Norveçli Breivik var idi. 72 nəfəri öldürdü. Kim ona bir çırtma vurdu? Kim? Nə 100-dən çox adam da yaralanmışdı. Qanunda nə nəzərdə tutulmuşdu belədir. Və bir məsələni də deyim, çox kimlərsə düşünür ki, güya ki, bu işgəncələrlə bu görk olur, o biri insanlarla, tutaq ki, konkret bizi olmayalım, cinayətkərlərlə bağlı olsun. Görk olur, insanları pis əməllərdən çəkindirir. Praktika tərsini göstərir. Baxın, cinayətkərlərin səviyyəsi bu cür ölkələrdə, Pakistanda, Əfqanistanda, Azərbaycanda, Tacikistanda, İranda, Yəməndə, Nigeriyada çoxdur, yoxsa Norveçdə çoxdur, İsveçdə çoxdur. Cinayətlərin üstünün açılması faizi harada yüksəkdir. Praktika göstərir ki, yox, alınmır, səhv düşünürsün. Siz 5 il hüquq təhsil alıbsınız, mütəxəssissən, müstəntiqsən, hüquqşünassan, argumentin olmalıdır, faktum olmalıdır, məntiqiq olmalıdır, tapıb fakt qarşısında qoymalısın və adamın günahını sübut eləməlisən. Bir, mənim imkanım var, bir maraqlı bir məsələ deyim. Mən həbsdə olanda 13-cü cəza çəkmə müəssisəsində orada Avropa İnsan Hakları Məhkəməsinin qərarlarının icmalı var idi bizim Türkiyədə. Mən oraya oxuyanda bir də maraqlı bir hadisəyə rast gəldim. Adı bilməm, Alman adı, tutaq olsun Hans. Onun Almanya dövlətinə qarşı bir iddiasına baxılmışdı və Avropa İnsan Hakları Məhkəməsi Almanya dövlətini 20 min avro cəzalandırmışdı və o iddianın hədəfi olan polis abinin də cəzalandırılmasını tələb eləmişdir. Məsələ nə idi? Bəli, təşkilətə gəlsək. Deməli, bir Alman görür ki, bir dənə gənc Alman ailəsi var, burada kifayət qədər imkanlıdır. Almanya hansısa əyalət şəhərində və bunların da 6 yaşında körpə bir uşağı var. Bu, pul tələb eləmək amacından bu uşağı oğruyur, meşədə bir yerdə gizlədir və bunlara zəng eləyir ki, bəs uşaq üçün bu qədər pul verməlisin. Təbii ki, bunlar da polisə xəbər verirlər. Bu da baxır ki, yox, alınmadı bunun cinayəti və polisə xəbər verirlər. Bu, bir kirmiçə uşağı öldürür, ona daş, məftillə daş bağlıdır, meşədəki bir göldə batırır və qaçır gedir. Amma polis hesablayır, bunun iznə düşür, bunu tutur və gətirir polis idarəsinə. Və orada hamısı olduğu kimi yazılıbdır. Bizim dillə desə, bunu gətirir polis bölməsinə. Müstəntiq bunu dindirəndə, orada hamısı təhsilatından yazılıbdır. Müstəntiq bunu dindirəndə, elə bilin polis bölməsinə rəisi gəlib, bu Hansa deyir ki, Hans, biz bilirik ki, bu işi sən törədibsən. Boynunu al, yoxsa dəhlizdə 2 dənə belə əzələli bizim əməkdaşımız var, gəlib səni yaxşıca başa salacaq. Bu da qorxusundan günahını etiraf edir, gedir, suçunu etiraf edir, gedir, meydin yerini göstərir, çıxardırlar, bunu məhkum edirlər. Və bu sonra həbsanadan şikayət yazır ki, məndən ifadəni təhdid yolundan aldı. Təsəvvürsün, məhz o sözə görə buna Almanya hökuməti 20 min avro şeylədi və həmin hədələnmiş polis zabitinə cəzalandırdı. Baxın, o mədəni Avropa, bu da Azərbaycan. Mən bir nəfəsə çox danışmayayım, siz suallar da verin. Yox, yox, əlbəttə bəy, çox maraqlıdır bütün bunlar və sizi Nəsimi polis idarəsində döydülər. O işgəncə verənlər həmin polis idarəsinin əməkdaşı idilər, yoxsa kənardan gətirilənlər idi, bilmədiniz ki onu?
Bilə bilmərəm. Mən o Sıravini tanıyıram, səsindən görsəm tanıyaram. Çünki həyətdə də o biz miting bizə əvvəlcə gətirib polis dairəsinin həyətinə salmışlar. O orada hədələdi və mənə də orada dedi ki, hə, indi gedərsən səni yuxarıda yaxşıca başa salacağıq. Məhz həmin elə səsindən də tanıyırdım. Amma döyülmə məqamında mən onların üzünü görə bilmirdim. Onlar içəri girdi qəfildən qolumu vurub qandalıb apardılar. Amma hiss edirdim ki, otaqda da biri ayrısı var, çəkir. Ən azı bunlardan başqa üçüncü, dördüncü adam da ola bilərdi. Amma o əsasən döyən, təpikləyən o iki nəfər idilər. Hə, bilə bilmirəm, indi bilməm, çevik polis alayıdır ya oran əməkdaşıdır. Hər halda bu hadisə orada baş verir. Yeri gəlmişdir. Bu Nəsimi polis idarəsi deyəsən mənim dərimi Nəsimi kimi soymaq istəyirlər. Çünki mən biraz yenə deyirəm bəy, onlar bir özəl gündür deyim. Şəxsən mən Azərbaycan polisi tərəfindən, bu hakimiyyət tərəfindən mənim qədər çox saxlanılmış, döyülmüş, işgəncəyə məruz qoyulmuş, həbs edilmiş, inzibati həbsə məruz qalmış ikinci bir şəxs tanımıram. Yəni mən daha nə qədər döyülmüşəm da bu küçələrdə, meydanlarda, polis idarələrində və burada öndə mənim üçün Nəsimin polis idarəsidir. 98-ci il 12 sentyabr hadisələrindən sonra da məni gətiriblər həmin idarədə, işgəncəyə məruz qoyublar. Sonra 2011-ci il biz fəvvarələr meydanında aksiya keçirirdik, razılaşdırma maksadı. Orada yenə həmin polis idarəsində işgəncəyə məruz qalmışam və bu dəfə də belə. Yəni, onlar elə bil mənim üzərimdə ixtisaslaşıblar. Bax, belə bir söz deyək. Neçə gün qaldınız o idarədə? Heç elə o təsəvvür edin ki, bir maraqlı məqamda ondan sonra 1-2 saat orada sənədləşmə, sorğu, sual yazırlar, doldururlar, nəsə səhv edirlər, təzədən bir ayrı protokol, orada o qədər qaynaşırlar, çünki xeyli tutulanlar var idi, bilmirlər, nəsə onunla bağlı. Ən bir maraqlı məsələni də deyim, bax bu polislərin siz baxın da bu hansı insafın, mürvətin, ləyaqətin sahibidirlər. Deməli, işgəncədən sonra, döyülmədən sonra artıq o mərhələ arxada qalıb və mən gəlmişəm orada, nə bilim orada sorğu, sual, izahatla bağlı dindirilirəm və aşağıdan kimisə də dəhşətli bağlıcısı gəlir, işgəncə verirlər belə. Və bilirsin, nə deyirlər, orada da yanımda 5-6-sı var, bilmirəm, mən də o halda deyiləm. Və kimsə belə artisti edir. Bax, təsəvvür edirsiniz. Güya ki, polisdə işgəncə zadı yoxdur. Kimsə aşağıda artisti edir. Yəni, özü də bilə-bilə ki, incə o işgəncə otağından məni qaldırıblar. Baxın, görün, bunlar nə şeydir. O demirlər, Əli Kərimli özü başını yarıb, nə filan kəs özünə xəsarət yardır. İndi orada birinə işgəncə verir, səsi aləmi götürübdür. Yəni, ya özünü eşitməməzliyə qoy, ya gedib deməlisən ki, yaşı bunu dayandır. Deyirlər ki, o artist deyil. Baxın, bunlar belə. Ha, orada mən çox, ondan sonra 1-2-3 saat belə sənədləşmə zat, sonra gətirdilər Nəsimin məhkəməsi. Məhkəmədə də bir yapışır. Baxın, yəni utanmırlar. Özü də deyirəm, bu Azərbaycanın ən məşhur saxtakarı Məzahir Pənahovun qardaşı Babək Pənahov idi orada hakim. Elə qardaşı necə seçkiləri saxtalaşdırır, bu da məhkəməni elə saxtalaşdırır. Məsələ necə? Deməli, mənim necə tutulduğum kameralarda var, dünya, aləm görübdür. Bunların bir qabiliyyəti qanacağı da çəkmir, ona uyğun protokol tərtib eləsinlər. Amma iki polisi qoşublar, gətiriblər. Polislərin biri ifadəsində deyir ki, biz Tofiq Yaqublunu Cəfər Cəbalın heykəlinin yanında tutmuşuq, orada nə bilim, aləmi dağıdırdı və çevik polis alayının maşınına qoy, bu Doblo deyirlər, İtalyan, onunla gətirmiş polis dairəsində. İkinci polis nəfər isə deyir ki, biz Tofiq Yaqublunu Lenin sarayının qabağındakı Heydər Əliyevin abidəsinin yanında tutmuşuq və orada da çevik polis alayının maşına qoyub gətirmişik. Halbuki məni, deməli, Füzuli küçəsindən üzü Səməd Vurğun küçəsində irəliyəndə hələ o küçəyə xeyli qalmış, orada, yəni Əli Kərimlə bərabər gələndə orada saxlayıblar, mülkü geyilmiş şəxslər saxlayıblar, məni mülkü maşında, mülkü geyilmiş şəxslər polis dairəsinə gətirdilər və məhkəmədə sübut olundu ki, bunlar yalan danışır. Mən də hakimə dedim, yəqin YouTube-a da baxıbsınız. Ən azı bu kifayət idi. Ləyaqəti olan, kişi olan adam, kişi olan adam deməli bu düzgün deyil. Yəni, o qədər qorxaqlar, o qədər miskindilər ki, bir tapşırıq gəlib və üstəlik də
Sonra biz protokolla tanış olduq. Mən orada işgəncələrlə bağlı, bu polislərin ifadələrin düz gəlməməsi ilə bağlı çıxışında dedim, heç nə yazmır və bilmirəm bu iki qardaşlar necə bəsə-bəsə durdular bu saxtalaşdırmada, bu ondan öyrənib, o bundan öyrənib. Belə bir protokol yazıb ki, sadəcə Toğrul Yaqubov deyilənlərlə razılaşmadı. Gök onlar həqiqəti deyirmiş, mən də razılaşmamışam və mənə bir ay inzibati həbs cəzası çəkdi. Və orada da gəldilər. Biz oxuduq mətbuatda, Nigar xanım yaymışdı belə məlumat. Bu da çox mühüm xəbərdir. Gəldilər və sizi bir daha təhdid elədilər. Çox ciddi şəkildə, hətta bu gün də gəlmişlər. Həbsdən çıxmağa 1-2 saat qalmış. Əvvəl onu deyim ki, bu məsələyə bir də qayıdacağım. Yəni o sutqalıq belə el arasında sutqalıq həbsxana deyirik də, orada inzibati həbs cəza almışların saxlanma məntəqəsi Daxili İşlər Nazirliyinin. Orada mənə qarşı heç bir qanuni hərəkət baş vermirdi. Qismən. Yəni mövcud normativ qayda, rejim qaydaları nədir? O çərçivədə də mənlə bağlı davranıblar. Onlar gələndə mənim xəsarətlərimi qeyd eləyiblər, şəkilimi çəkiblər. Ən azı istintaq maraqlısı da getsin orada görsün. Üstəlik mənim durumum o qədər pis idi ki. Yəni mən həqiqətən nəfəs ala bilmirdim. O qədər qabırğalarıma vurmuşlar, o qədər. Mən elə bilirdim, təbii orada mənim salamat qabırğam yoxdur. Qolum ümumiyyətlə qalxmır, hərəkət edə bilməm. Ayaqlarım, belim o qədər təpiklənmişlər. Mən əlimi 10 gün başımı təsəllümə, o başımın üstə çubuğu çəkmi ilə belə döşürlər, üstə çubuğu siqaret kötüyünü söndürən kimi belə da nə qədər vurmaq. Yəni bunlar heç ondan qorxur, ya peşəkarla ki, bundan adam öləsi deyil, ya da hesablamırlar, birdən adam ölə bilər. Və mən heç 10 gün əlimi saçma toxundura bilmirdim. Və məcbur qaldılar məni Daxili İşlər Nazirinin hospitalına apardılar. Və oradan belə deyək də, MRT maqnit rezonans tomoqrafiyasından keçirdilər, UZI-dən keçirdilər, rentgendən keçirdilər, nəticələrlə məni tanış eləmədilər, bilmirəm. Dedilər ki, qorxulu bir şey yoxdur, hərçənd ki, onlar görürlər ki, mənim gözümün altı qaralıbdır, şişibdir belə, mən xəsarət olan yerlərimi dedim. Həm elə mazat verdilər, bir yarım gün oradan müayinədən sonra qayıtdıq, gəldik ora və günlərim, deməli, o özünü, mən o həmin polis sabitini, yenə deyirəm, rütbəsi yadımda deyil, onun üçün ki, orada hərbi geyimi, polis geyimində üniformada görmüşdüm, ya patpolkovnik idi, ya mayor idi belə. Mən indi getişə daha çox həmin olan pümiyyətlə o işgəncə məsələsini o nəzarət edirdi, orada belə ironi ilə baxıb, belə gülür deyirdi. Ola bilsin də o deyil də, hər halda mən bunu belə intuisi ilə deyirəm. O gəldi, o gəlməmişdən bir gün əvvəl mən orada başqa kamerada qalırdım. Normal, yenə deyirəm, orada heç kəsə nə artıq, nə isi. Normal rejim qaydaları idi və ümumiyyətlə, o qaydaların düzgün olmaması bir başqa məsələ. Bu məsələ ilə bağlı biz əlavə araşdırma aparacaq, onu da Daxili İşlər Nazirliyi təsdiqləyib, o normalardır. O başqa məsələ. Onu məni gətirdilər, saldılar, o təmiz narkomanlar var, o artıq, belə deyək də, ona el arasında lomka deyirlər də, yəni özünü idarə elə bilmən ağırlığı, itmiş, belə sahibsiz və özlərini idarə elə bilmən qaytaran, antisanitariya və mən tam əminəm ki, bu da göstəriş yuxarıdan idi, bu da bir cəza idi mənə və mənə aparıb atıbla təsəvvürlərə o cür adamların içinə nə ehtiyac var, nə var idi? Yəni, orada o qədər inzibati həbs cəzası çəkənlər var ki, nə bilim, tutaq ki, aliment ödənməyən, yol polisinə mübahisə eləyən, qonşundan dalaşmış adam, ya xırda uğurluq, xırda xuliqanlıqla, o qədər belə adamlar var ki, amma məhz narkom, mən sigaret çəkməyən adam, içki içməyən adam gətirib oradırlar. Və həmin bu şəxs gəldi mənə, 3 saat yarım belə təxminən, arada bir onun qol saatına baxırdım. Məni əvvəlcə dilə tutmağa çağırmışdı ki, əməkdaşlıza belə, o da baxdı ki, alınan şeydir və mənə açıq hədələdi ki, açıq hədələdi ki, əgər sən Milli Şuradan çıxmasan, Milli Şuradan çıxmasan və sonra dedi ümumiyyətlər, müxalifəçilik fəaliyyətindən əl çəkməsən, bax, biz səni aparacaq bambat deyilə, mütəşəkkil cinayətkarlara qarşı mübarizə edərəsiz. Zaten elə bununla
özləri bir daha etiraf edirlər ki, ora işgəncə yeridir. Açıq şəkildə bilirsən də ora necə yerdir, nə tərif, bax, fikirləş. Yenə oğlumu hallandırdılar, onu fikirləş, gələcəyini fikirləş, onu bədbəxt eləmə və burada da bir ədəb var idi. Mən yenə dedim ki, mənim hərəkətlərim tamamilə qanunidir, heç bir qanunsuz hərəkət eləməmişəm. Tələbim də, mübarizəm də dövlətimiz və dövlətçilik üçündür. Mən Azərbaycanın hüquqi dövlət olmasını istəyirəm, azad, demokratik dövlət olmasını istəyirəm. Onlar isə bildirdilər ki, yox, Əli Kərimli Amerikanın, İranın və Ermənistanın daha doğrusu casusudur, ölkəni dağıtmaq istəyir, parçalamaq istəyir. Bax, belə bir şey. Və yenə dedi, yox, mənə dedi, çıxandan sonra niyə eləyəcəm, nə təmin eləyəcəm, yenə çıxıram mən ki, mübarizəmi aparacam belə. Çıxanda bir də bax, dedi, bax ha, fikirləş, mən bir də gələcəm, elə eləmə ki, səni bandat belə aparaq. Və bugün yenə çıxmamışdan bir iki saat qabaq həmin adam gəldi və bu dəfə daha belə kəskin tondan belə girən kimi, o dəfə deyirəm, bir əvvəlcə yumuşaq başladı, belə dilə tutmazlar, gördük ki, daha alınmır, bu dəfə ki, yenə əvvəlcə mənim Qarabağda döyüşməyə maxı nəsə sözçüdü, bilməm, hə, ki, biz öyrəşmişik, sən o vaxt bizim əskərlərə güllə atıbsan, erməni kəşfiyyatına işləyibsən, bizim ordunun mövqələrinin koordinatlarını çatdırıbsan, yəni talançılığına məşğul olubsan, yeri gəlmişkən, bir məsələni də qoy izləyicilər bilsin, bu təbii bir şeydir, yəni bunu gizlədəsi bir şey deyil, erməni kəndlərini azad edilər dikəyə kəndləri, əskərlər oradan götürürlər, nə həyətdə maşın var deyil, nəsə götürürlər və mən yeganə orada, o şeydə əskər idim ki, mən trafey kimi birisində götürmüşdüm. Bir dənə bir ermənin evindən qəşən konservasyon götürmüşdüm, çox rahat açırdı, lazımdır, onu götürmüşəm, qarət deyirsə bunu. Və bir də orada yuxarı Ağcakənd kəndi var, indi imkan olsa gedərəm və mən orada orada məktəbin idman zalından bir dənə qala voleybol topu götürmüşəm. Bax, mən heç nə götürmədim. Hərçənd ki, mən rota komandiri idim, maşınlarım var idi, camatın evləri var idi, xalça, mal, qoyun, çəlləklərlə pendir, bal, nə bilmə. Və mən bir şey deyim ki, mən o gündəliklərində də yazırdım. Əlbəttə, qarət olmaz, amma fikirləşirdin ki, birdən sabah ermənilər geri alsalar, sonra da bir haqsız çıraq olurlar, bütün hər yeri talibirlər, dağıdırlar. Nəsə, bu məsələni qaydaq, yəni bu məsələdə də yalan deyirlər. Bax, belə bək, belə axırıncı da yenə hədələdilər ki, belə olacaq, mən də demişim, neyim, əlbəttə ki, hə, görün nə deyir, deyir ki, deməli, baxın, görün nə deyir. Adam sözün dalınla qabağını uzlaşdıra bilmir, deyir, bax, bək. Məllim deyir, yəni nədir, deyir ki, siz özünüz seçdiniz bandat deyilir, işgəncəni deyir, özünüz seçdiniz. Onda minnətin sizin üstünüz atırda yəni. Hə, yox, görürsünmü? Yox, yəni deyir ki, bir halda ki, siz geri çəkilmirsiniz, deməli, biz sizi bandita atdeli aparmalı olacaq. Bandat delin də işgəncə mərkəzi olduğunu deyir, işgəncəni özünüz seçdiniz. Mən deyirəm, mən mazaxizat deyirəm, dünyədə heç kəs, heç bir şəxs işgəncə almasını istəmir, indi aparacaqsa mən neyinə bilərəm, güçsün tərəfdədir. Amma bununla da etiraf edir ki, əvvəlki dəfədə, bu dəfədə etiraf edir ki, bəli, bandant deyil də biz insanlara işgəncə veririk. Amma nə olursa olsun, yenə deyirəm, hörmətli izləyicilər də bilsin, bax, dediklərim hamısı həqiqətdir, sırf həqiqətdir, bir miskalda orada yalan yoxdur. Nəyəsə az deyə bilərəm, heç nə artırmamışam, bu mənim xarakterimdə deyil, indi nə qədər dediklərim, yazdıqlarım ortadadır, heç bir halda yalan demirəm. Konkret yenə dedi ki, Milli Şuradan çıxmalısan, Əli Kərimliyə dəstək vermək olmaz, ondan aralanmaq lazımdır. Yenə dedi, Əli Kərimli Ermənistanın, Amerikanın və həm də İranın casusudur. Rusiyanı demədilər ki. Yox, Rusiyanı demədilər. Rusiyanın casusları özləri də idi buna. Nəyəsə, belə absurd. Yəni, məsələn, deyilsin ki, Amerikin, eyni zamanda Amerikanın İranın casusu olmağı da necə bunlar ağlarını sığışdırlar. Orada artıq məntiqin anası ağlayır bizim. Yəni, bir İranın onlar, məsələn, tutaq ki, paralel olaraq, nə bilim, tutaq Hizbullahın nəyini. Amma durub həm Amerikanın, həm İranın da bu Ştirlisi də açdıq keçdi. Nə isə,
Bax belə bəy, mən də valla dedim ki, belədir. Məsələ, yəni bu mənim məqidəm, düşüncəmdir, bu vətəni sevirəm və mən də istəyirəm ki, Azərbaycan normal dövlətlərin sırasına çatsın və buradan hörmətli izləyicilərə bir daha deyirəm, bunları mən yalnız ona görə deyirəm ki, bu hakimiyyəti ifşa eləyək, bunun pis əməllərinin qarşısını almağa çalışaq, mübarizə aparaq və belə dövlət olmaz bu məndə. Bu qətiyyən ağlamaq, zarmaq, sızıldamaq deyil. Bunu gizlətsək, ümumiyyətlə hər dəfə mənim hörmətli siyasətçi dostlarım da qəbul edər ki, mən hər halda deyirəm, bütün qeyri-qanuni əməlləri ictimailəşdirmək lazımdır. Nə ilə bağlı olsa belə, qoy onların ayağı yer almasın, düşünər ki, flankəs hansısa səbəbə görə bunu açıqlamaz. Bunu da deyərlər, yaxşı, rahat şeydir. Eybi yox, onlar onsa bununla əl çəkməyəcəklər, daimməyəcək. Amma tam ifşa olunsun, bilsinlər ki, bunlar təkcə uğru deyirlər, təkcə saxtakar deyirlər, təkcə düşmənə təslimçi deyirlər, həm də öz vətəndaşlarına qarşı cinayətdədirlər, cinayət törədənlərdir. Yer gəlmişkən Milli Şura ilə bağlı, bugün Cəmil müəllimin bir sizi təbrik mətni yayıldı, yəqin ki, siz oxumusunuz, mən də bunu izləyicilər üçün təqdim edib sizin münasibətinizi soruşacağım. Beləliklə, Cəmil Həsənli belə yazır bugün, yazıb dəyərli izləyicilər. Tofiq bəyi azadlığa çıxması münasibəti ilə təbrik edirəm. Saxta bir ittihamla saxlanılmışdı və amansız işgəncələrə məruz qalmışdı. Hakimiyyət banda dil vasitəsi ilə ondan Milli Şuradan çıxmağı, istifa verməyi tələb etmişdi. Biz isə belə hesab edirik ki, hazırda Əliyev rejiminə qarşı mübarizənin aparıcı simalarından birinə çevrildiyindən Tofiq bəy, Milli Şuranın sədri vəzifəsinə irəli çəkilməyə layiqdir. Biz hamımız onun sədirliyi altında onunla çiyin-çiyinə bu antimilli rejimə qarşı birlikdə mübarizə aparmaqdan məmnun olardıq. Tofiq bəy bu etimadı xalqa, millətə, vətənə təmənnasız xidməti, ardıcıl mübarizəsi və fədakarlığı ilə qazanıb. Necədir bu mətnə münasibətiniz Tofiq bəy? İndi deyərəm, bir məsələni bəhlər unutdum, deyəcəm bu məsələni. Bu, bax, Cəmil mənim də o işgəncə məsələsini deyir. Hakimiyyət bir şeydə yanılır. Yəni, işgəncə fərqi yoxdur. Həmin o işgəncə verən polis özünə qarşı olsun, kimə qarşı olsun. Bu, insanın fiziki imkanlarla bağlıdır. Tutaq ki, mən orada da işgəncə dözməyib durub deyidim ki, yaşasın İlham Əliyev, İlham Əliyevdən yaxşısı yoxdur, müxalifət hamısı agentdir. Gör ki, xalq buna inanacaqdır. Hamı bilir, yəni bu işgəncə, siz deyirəm, çalışın bu sözü bizə əməllərinizlə dedizdirin. Siyasətçilər gəlsin, jurnalistlər gəlsin, sübut eləsin. O işgəncə ilə alınan ifadə, etiraf heç yerə keçmir. Bunlar bunun fərqində deyil. Nə olsun, bax, nə olsun ki? Nə olsun ki, siz odur məhkəmələrdə hamı deyir ki, məndən bu ifadəni işgəncə ilə alır. Hətta Tofiq Yaqubu digərsə, o birisi durub orada hansısa bir söz desəydi, kim inanacaqdır? Hamı bilir ki, sən kimin əlindəsən, orada hansı proseslər gedir və insan orqanizminin, dözümünün, sinirlərinin bir hüdudu var. Da, yəni, bundan o yana keçəsi deyil ki. Tutaq ki, insan ya ölmədi, ya tutaq ki, intihar eləməyə də imkanı olmadı, məcbur oldu edir. Bu, məsələn, bu bir tərəfi. Qaldı bir də mən hörmətli izləyicilərə, Facebook dostlarıma, WhatsApp dostlarına deyirəm, yəqin mənim başa düşürsün. Baxıram, çoxlu sayda təbriklər, mesajlar gəlib, bir-iki gün yəqin çatıramayacağım, imkanım olmayacaq. Yəni, bunu üzürlü hesab edin. Bu, sırf texniki səbəblə bağlıdır. Bəzi elə Facebook, mən yer gəlmişkən, hökumətin bir qanunsuzluğu orada. Mən bu həbsdə olduğum müddətdə mən Facebook profilimi ələ keçiriblər və xeyli paylaşımlarımı, yəni sentyabrın 29-una qədər olan paylaşımlarımı siliblər hamısını. Bu da bunların bir qanunsuz əməli, qanunsuz hərəkətləri, bir, ki, bir cinayətkarı, hədə bununla məsul. Adamın özünə aparıb, həbsə atıblar orada işgəncə verirlər. Bu yanından da profilmə işgəncə verirlər. Bu məsələ. Və Cəmil müəllimin həmin statusunu da oxudum. Bir çox status var ki, mən onu da like elədim və heç bir şəhsat yaza bilməm. Elə imkanım yoxdur. Bax, mən bu dəqiqə sizdən canlı efirdim, amma qonşu otaqda qonaqlarım gəlib, qohumlarım gəlib, dostlarımız gəlib, müxalifət dostlarım gec saatlarda gözləyirlər söhbət eləməyə. Əlbəttə, Cəmil müəllimdən belə təklif almaq eşitmə çox qürur vericidir. Cəmil müəllim sıradan bir adamdır. Azərbaycanın, çağdaş Azərbaycanın ən böyük elm adamlarından biridir. Ən böyük ləyaqət insanlarından biridir. Ən böyük fikir adamlarından biridir.
Kəmil Həsənli Azərbaycan tarixi üçün böyük şəxsiyyətlərdəndir, çox böyük şəxsiyyətlərdəndir və belə bir adamın belə bir təkmindən çıxış eləməsi əlbəttə məni qururlandırır. Təşəkkür edirəm və indi Milli Şuranın növbəti sessiyası olacaq. Baxarıq, indi bu bir koordinasiya üzvünün təklifidir, digərlər bu fikirdə olacaqmı, o vaxt situasiya nətər olacaq. Amma mən durub yalandan deysəm ki, yox, yox, ehtiyac yoxdur, bu riyakarlıq olardı. Mən bilmirəm, mən istəyərəm ki, Cəmil müəllim davam eləsin. Cəmil müəllim çox ləyaqətlə, bacarıqla, uğurla Milli Şuraya sədrlik eləyir və məncə onun əsasnaməsində belə bir limit də yoxdur. Amma indi hər hansı bir səbəbdən, məsələn, sübut eləsə ki, bu hansı fəaliyyətindən ya səhhətindən daha artıq bu işi sədr kimi davam etdirə bilmir və bunun getməsi tam bir zərurətdir. O haqda fikirləşərəm, mən imtina eləmərəm, amma Milli Şuranın sədri olacaq kifayət qədər çoxlu ləyaqətli insanlar da var, orada da bir mübarizə olar. Hər halda o etimada görə Cəmil müəllimə çox təşəkkür edirəm, amma hələ bizim sessiyaya, konferansa xeyli var, daha doğrusu konferansımızda xeyli var, o təşkilatı məsələlər orada baxılacaq. Bir daha qürur duydum, buradan Cəmil müəllimin kəndisinə öz təşəkkürlərimi bildirirəm, baxaq. Tofiq bəy, təbii sizlə paralel eyni gündə və dünəndən indiyə qədər həbs olunmuş bir xeyli adamlar da azadlığa çıxıb. Dünəndən Seymur bəy, sonra Rüfəz Təfərov, Emil Səlimov, Saqif Qurbanov, Əli İmanxanlı, Baba Süleyman, Çabbar Savalanlı, Abdullah Mahmudov və əlbəttə çoxları hamısının adlarını bəlkə çəkə bilmərəm. 19 oktyabrda açığı mən də elə hesab eləmirəm ki, cəmiyyətdə bir belə deyək, ciddi bir qorxu falan yaranıb. Əksinə, ondan sonra mən sosial şəbəkələri daimi təqib etmişəm. O şəxsən bəlkə uzaqdan elə görünür, amma ciddi bir belə deyək, qorxu kimi qiymətləndirilə biləcək bir ictimai əhval ruhiyyə sezməmişəm. Milli Şura necə dəyərləndirəcək bu situasiyanı və bundan sonraki mərhələdə sizin şəxsən mövqeyiniz nədən ibarətdir? Bəy, indi görək növbəti toplantımıza gedək, baxın, mən düşünürəm ki, mən mövqeyim belədir, mübarizə, ancaq irəli getmək lazımdır, qorxmaq lazımdır, yenə deyirəm, bu azadlıq qurban tələb edir, öldürsünlər məni, Əli bəy digərini, amma hökumət elə istəyir ki, biz geri çəkək, biz qorxaq, amma biz onda bizim ölüm riski var deyən onda Qarabağda azad edilməkdir. Çünki müharibədə ölüm riski daha realdır, daha realdır. O nə deməkdir, o nə düşüncədir? Biz bilə-bilə ki, biz haqlıyıq, əks tərəfin bizə qarşı elədiyi cinayətdir. Biz Qarabağ istəyirik, biz insanlığı istəyirik, biz hüquq istəyirik, biz dövlət istəyirik. Azərbaycan dünyanın ən qara siyahlarında, ən belə ikrah doğuran yerlərindədir. Biz buna layiq deyirik, xalq olaraq biz buna layiq deyirik. Biz əzəl-axır silkələnib bu çıxmalıyıq, bu problemi həll eləməliyik. Yoxsa bizim artıq Qarabağ, yenə deyirəm, hüquqi müstəvidə də əlimizdən sivşi çıxmaq üzrədir. Bu siyasət bir əzə davam eləsə, biz Qarabağı bir dəfəlik hüquqi təminat altında itirmiş olacaq. Ona görə mən düşünürəm ki, ən yaxşı müdafiə hücumdur, qətiyyən geri çəkilmək olmaz. Real situasiyanı dəyərləndirmək başqa bir məsələ. Taktiki addımı düşünmək, yaraları sağaltmaq, əksikləri bərpa eləmək, hazırlıq dövrü keçirmək bir məsələn başqa tərəfdir. Buna heç söhbət yox. Amma heç bir halda elə şey ola bilməz ki, biz yox, da belə bir sərt davranış gördük, geri çəkildik, yox. Zaman-zaman da belə olubdur, 20 yanvarda da belə olubdur, 98-ci 12 sentyabrda da belə olubdur, sonraki illərdə o yadımdadır, bu dram teatrın qabağında təyin olmuşdur, onda da şiddət var idi, 26 noyabr 2005-ci il şiddət var idi və biz heç vaxt geri çəkilməmişik, toparlanıb yenə hakimiyyətimizə getmişik. Yenə bir daha deyirəm, biz hökumətdən qanunsuz bir şey demirik. Məsələn, demirik ki, icazə verir, biz məsələn, narkotik becərək. Biz bunu tələb eləmirik ki. Biz hökumətdən demirik ki, icazə verməsən biz meşələri doğruya, ya partlatıcı düzəldək. Biz deyirik ki, konstitusiya əməl edin, özünüz yazıb, özünüz təsdiq elədiyiniz konstitusiya əməl olmasını tələb edin. Bu qədər dövlət vətəndaşınla başqa cür davranmamalı, vətəndaşınla vətəndaş kimi olmalı. Niyəcə ola bilər? Bu vətəndaşına, dövlət, qanunda var. Dövlət öz vətəndaşına pasport verməsin. Absurddur. Bu nə düşməncə? Məsələn, əli kəlməyə sən pasport niyə verir? Ölkədən çıxışına bir qadağa varsa, sən pasportunu ver, çıxanda deyilən ki, filan məsələyə görə mən sənə
çıxmağa qadağa edirlər. Hansısa bir tutaq ki, nəsə var da, bunun bir hüquqi əsası var. Necə yəni sən ona ümumi vətəndaşlıq pasportu verə bilməzsin? Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı da var. Amma duranda utanmadan deyirlər ki, biz hüquqi dövləti, bizim üçün bir heç bir ayrı seçkilik yoxdur, müxalifətçi oldu, qeyri-müxalifətçi oldu, hamı qarşısında bərabər. İlham Əliyev, məsələn, o gün mənasız bir tədbir, nə bu, dünya dini liderlərini yığıb və orada durub 92-ci il hakimiyyətin qeybətini qırıb. Bundan qabaq Aşqabadda qeyb. Bu nə düşüncə, nə bir şey və hər dəfə də təkrar edir ki, Azərbaycan demokratik ölkədir və bütün azadlıqlar təmin edilir. Bilə-bilə ki, azadlıqların boğulmasını rəsmən özü tapşırır, özü göstəriş verir və buradan bura yalan danışır. Və belə bir rejimə qarşı necə biganə qalmaq olar?